Duraqda. Nətis səhər oldu, əlimin kölgəsi düşürüb. Sabahınız xeyir, neçə vaxtda evdə video çəkmirəm. Tək video çəkəndə nə deyə biləcəyim aklıma gəlmir də. Buna bax, yaraşıq deyə səhər yuxudan duran halımla video çəkən adama mənə gəlib öz güvəndən danışır. Məsələn, səhər yuxudan duran daha yaraşıq deyəm, Neyse, bunun nə olduğunu soruşa bilərsiniz. Bu, dünyanın xəritəsidir. Əvvəl ikinci qrupa hazırlaşırdım. İndi üçün birinci qrupam və videonun əvvəlindən üçün neçənci qrup olduğumu bildiniz. Arada yaxşı düşürəm, arada pis. Nəysə, keçək digər kadrlara. O, elə kadr deyirəm, elə bir bomba kadr zat gələcək. Mən zorab giyindim kadrını bilirsiniz. Sabun qabı bu belə tərəfində idi. Elə fırladmışam ki, elə bir dünyanın böyük kanalında reklam düşməsində bunu. Amma qaytarmayacağım, belə belə biraz. Çox belə şey, yəni paxlama. Gəl, dişimizdə sizdən gözləm. Mən dişimi yumuram, yeyilmərəm. Bilə ki, dişlərimizi yanda qrantı bağlı inəmiş. Uşaqlara məsələt verim də, gəl, əks videosunu uşaqlar, bax. Bax, iPhone-da. Sən zarafat edin məni. Sadəcə olaraq, başa düşən başa düşdü ki, söz soxmağa çalışdım. Əni. Bəs. Bəli, indi yemək yiyəcəyik. Bir söz vermişəm, bugün nə yaşadımsa çəkəcəm də. Şeydi, sadəcə olaraq, yemək yiyə. Burada dəftər var, yəni dərs oxuyacaq. Ona görə buramı çəkirəm. Xalta dəyişmək yadımdan çıxmış, yalaq. Bax, bugün nənə ayın 12-sidir. Saat da 10-dur. Mən burada dünya rekordu qıracam. Bunu çox xahişləyirəm, yetkililər qeydə alsınlar. Mən tez paltar dəyişmə rekordunu qıracam. 1 saniyədə paltarımı dəyişəcəm. 1 saniyəmi alacaq, sadəcə 1 saniyəmi. Bəli. Qaqağız bacarır da lan. Ama yeməyi də çəkmək yadımdan çıxdı. İndi çəkəcəm. İndi də gələcək də. Yetdi. Gəldi. Ciddi aşağılar, mənə bütün gün şəhərdə olsan, nə vaxt dərs oxuyursan, bütün günü gəzirsən, harada dərs oxuyursan deyən o qədər adam var ki, bu videoda görəcəklər ki, mən sizdən fərqli olaraq yemək yiyəndə belə dərs oxuyum, deyəndə həmişə belə olur, deyəsə, bilməmə harada açılır dəftər. Ciddi anam aşağılar, çox adam deyir, bax, bu səhnəyə yaxşı baxın, o deyən hər kəs çox xarşıyan bu səhnəyə yaxşı baxın. Nə oxuyun, nə var? Biologiya dərsdən yazılır, səhə, 6-cı sınıf, zaf edəm. İngilizdirdi uşaqlar, günün ilk yarısında qayda oxuyacam, sonraki yarısında test işləyəcəm. Sizin belə hamısını bilirəm, o. Nə, başlayaq, nə oxuyun, nə var? Şey, söz əmrlərini oxuyacam, proposition oxuyacam. Görə, dərs oxumaqdan yemək yiyə bilmirəm, hə? Nə, çayımızı şirin eləyək, sonra başlayacam, oxuyacam deyə. Deməli şeydir, mən görə burada oturub arıq ekranda oturacaqdım ki, şəhən görüntü çıxsın, orada qayda oxuyumda, bundan sonraki dərsdə orada oxuyumda. Ama indi fikir verdim ki, video qoyə biləcək bir arıq ekran yoxdur. Axırın zəfə zırpaçı videosunu çəkəndə düzətmişdim bunu. İndi bu günə qalıb. Necə olur bilməm, o əşyalar zatlar necə yerin dəyişi çatmıyor, mən bir dənə bura baxın. Səncan, bax, burdan ora necə keçib, bunun üstü belə deyildi. Onlar yerə necə gəlib, bax, buradaydılar. Ora öz-özünə hərəkət edir, mən yatandan sonra gecə hərəkət edir, mən də durub fikir vermirəm.
Ona görə də indi buranı yığışdıracam falan və məsələn 10 kap plaketi var idi burada bax. Bax burada görsən yapışdırmışdım. Yoxdur. Bura düşüb deyirsən onu çıxardacı yox. Belə də buranı yığışdıraq sonra başlayaq qayda oxuyaq. Çünki belə oxusam pis düşəcək cidden. Aqa be, buna baxın. Aqa be, nə günlərə qaldın lan sən? İki tərəfli skotdan yapışdırmışam bunu bura. Bu qalsın burada. Hə, sonra bunlar var, yaxşı kafa bunlar şeydir. Bilməm, inşallah oxunmur. Klip hazırlayırdıq biz bilirsinizsə, yəni onun senarisini həm gətirəcəyimiz əşyalar falan burada. Demə, burada məsələn, ümumiyyətdə burada olan bütün vərəqlər falan var ha, faylların içində zaten. Hamısı klipə aiddir. Yığışdıraq bunlar qoyaq, deyəm. Yerə düşdü. Burada nə yazılıb? Sizin işiniz. Klipin adı bizim işimizdir, amma hər yerə yazmışıq. Bura bax, burada klipin digər əşyaları var. Nədir? Hə, bu bir dənə kadrda paltarlar lazım idi, odur. Böyük ihtimal sansürləyəcəm, çünki bu klipdə baxarsınız da buna. Nəsə, buranı görmürsünüz siz deməli. Bunları klipi çəkəcəyimiz gün gəlib klipdə giyinim deyə almışdım. Balaca bir əşyadır, yəni burada əşyaların balaca bir qismidir, yəni. Rutin videosu görə nəyə dönüş? Ya, ev toplamaya zada getdi. Siz bu videonu izləyənə 6-7 min arası ola bilərəm əslində. İnşallah olar. Amma baxır da indi nə vaxt edirsiniz. Gələn il bu vaxt imtahan az qalmış izləyirsinizsə, bəlkə mən ücə 100 ildən falan. Onda da ücə bu videonu burasını götürüb editdə zədəcəm. İnşallah izlənər bu video, like atın uşaqların, abunə olun. Nəsə, hə, burada qalsın. Dəftər evi oturdu. Bu deyir ki, mənim evimdə əşyalar hərəkət edir. Dəftəri belə qoymamışdı, mən baba elə idi, düzdür. Nə ora belə oldu, la? Şey var, əslində deyə də bilərəm, demirəm. Təxminlərinizi hər ehtimala yoruma yazın, bunun içində nə ola bilər. Klip aiddir, klipin bir səhnəsi var, orada istifadə edəcəyik də. Sonra baba, burada nələr var? Burada belə basketbol topumuz var, biraz boşalıb. Şeydə, top çəkmə videolarında. Baxım, oncədən fırlatmışam. Çox oldlar xatırlayar da bunu. Bir dəqiqə göstərim, indi təxmin edəcəksiniz. Məncə, oldlar, goldlar xatırladı bunu. Telepati videosunda istifadə eləmişdi, bunun bu tərəfi var idi, o tərəfi var idi, nəsə. Al, sənə çox zordu, yola arxa ekran. Fəsad deyil uşaqlar. Bir dənə bu avoy çoradı, o da yerə düşməyinə görə oldu, yoxsa qəşəng idi. Belə də qəşəng idi, zordu. İndi gəl bunu oxuyacaq, hər necə. Dərs rutini videosu çəkirəm, ev vloguna dönüşdü. Azərbaycan dili oxuyacam uşaqlar. Ümumiyyətlə, sıfırdan təkrara başlamışam. Əsas hissələrini qurtardım, dünən qoşma ilə bağlayıcını oxuyacam. Nəzə uşaqlar, qoşmanı oxudum, fikrim orada qalır. Qoşma bitdi, bağlayıcı qaldı, bağlayıcını birazdan oxuyaram. Like atan ən çox izləmiş dərs rutini videosu bizim videomuz olsun. Bu videoya çoxlu like gözləyirəm sizdən. İnşallah çoxlu like gəlsin, buraxılış imtihanını verin. Sonra blok imtihanında da çəkəcəm də dərs rutini videosu. Çox mürtə kofi düzəldəcəm. Bağlayıcı oxuduğum yerlərə böyük ehtimal qoymaram. Gələk, düzəldik gələk. Hazır. Çox məntiqsiz bir insanam. Bu boyda stəkan götürmüşəm, amma yarısından dökmüşəm. Balaca stəkan götürüb baxam da doldura bilərdim. Nəsə, içəyi sonra bağlayıcını oxuya, sonra da görək başınıza nə iş gəlir. Deməli şeydir. Aa, bir şey baxın. Hə, deməli şeydir. Gəlin biraz abur cuburu zadalım, dərs oxuya yeməyi də. Bu yolları lambo ilə gedəcəm inşallah. Bu qədər bir şey için durdum 10 dakika yol geldim. Çünkü niyə də olmasın. Təbii ki sizi de unutmadım mən. İndi sizə bir piyak keçəcəyəm abimiz. Bak bu video yayınlananda bu ƏDV hələ vurulmamış olacaq. Bak belə yaxşı tuturam. Götürün vurun. Prostdakı ilk vuran şəxsdən çox xahiş edirəm ki, həqiqətən gəldiyini mənə Instagramdan yazsın. Bilim də, yəni birinin bu çəki vurduğunu bilim mən. Evə çatmamış bunu yiyəcəm. Dadı necədir? Neçə vaxt dinmirəm abi. İllər keçib də. Dad test edirəm dəqiqən. Sən əvvəl kim qalıb edə adı? Mükəmməldir də la. Təzən başlayıb hər gün barini alacam. Məktəbə gedən barini alıb barini yiyib gedəcəm. Şeydir yala, yaşıdamın sigaretə başladığı vaxtlarda mən gündə barini almağı fikirləşəm. Mənə kim olun, hə? Sevərməyə çarqı, bardakina qalqı, vay yod valqı. Və bəli, indi isə nə indirik? Riyaziyyatdan yenə qayda yazıram, test işləmirəm. Bu qədər sadə. Gözlərə fədirəm, bax, videoda siz görmədiniz, mən gün boyunca vektor işlədim, mənim ev tapışıq edildi, elədim. Başqa da keçdim, çox dərs elədim, yalandan demək istəmirəm. Demə, nə elədim?
Azərbaycan dilində 2 dənə qayda öyrəndim. Qoşma bağlayıcı, qoşma sizlə bir yerdə bağlayıcının sonra. İngilis dilindən proposition, pronoun, quantifier-ı oxudum, təkrarladım. Bir gəlmişəm riyaziyyatdan, demə nə edəcəm? Sizə belə başa salım da. Bu köhnə qayda dəftərdir. Bu da təzə. Deyə bilərsiniz ki, bir ay qalmış qayda dəftər tutursan sən hələ. Yenidən yazıram. Niyə? Çünki 9-cu sinifdə də imtahan verməmişdən qabaq qayda dəftərim var idi, amma bu qayda dəftərini yazmışdım. Çünki yazdıqca daha çox öyrənmiş olurum mən. Cidden belədir. İmtahan martın 5-dir bu arada. Mən martın 5-i imtahan verəcəm. Siz ola bilər ki 12-si falan da verə bilərsiniz. Keçək. Sağ olun. Bax, sağolaşacağımı falan gözləmirdiniz. Həyat da sizin qarşınızda belə sürprizlərlə çıxa bilər uşaqlar.